Şokolad və kəsməyin birləşməsindən möhtəşəm bir dad ortaya çıxır, qızlar. Bunu da sizinlə paylaşmaq istədim. 150 qram çiyəyağı üzərinə 200 qram şokolad əlavə etdim. Mən həm tünd şokolad, həm də ki malotsun şokoladdan istifadə etdim. Şokolad və yağı əridirəm. Daha sonra 150 qram kəsmik, bir ədəd yumurta, yarım dəstəkən yarısı şəkər tozu. Hamsinə qarışdırıb blenderdən keçirib qoyuram kənarda. 4 dədə yumurta, üzərinə 1 stəkan şəkər tozu əlavə edib 6-7 dəqiqə çalırım. Daha sonra əridiyim şokolad və yağı da üzərinə əlavə edib qarışdırıram. Ən sonda quru ərzaqlar əlavə edirəm. 1 yemək qaşığı kakao, 1 paçka vanil, 1 stəkan un. Və əlimlə astaça qarışdırıram. Belə bir qvamda çək xəndir alınır. Formaya yağlı kağız sərmişəm bir hissəsini əlavə edirəm daha sonra hazırladığım kəsməyi əlavə edəcəm. Bu qaydada kəsməyi əlavə etdim. Çox az da saxlamışam ki, üzərinə əlavə edəcəm və üzərinə istədiyiniz kimi çiyələk, vişnə, meyvə də əlavə edə bilərsiniz. Mən vişnəni daha çox yaraşdırıram bu şirniyata. Qalan çeksin qəmrini də üzərinə əlavə edib, bu qaydada üzərini bəzəyirəm. Qızlar, əslində bu şirniyatın adı brownie demmən buna kəsmik əlavə etmişəm. Belə də möhtəşəm oldu. 160 dərəcədə 40-45 dəqiqə bişirdim. Ən sonda üzərini bəzəyib dondurma ilə servis edirəm. Həqiqətən dondurma bu şirniyyata çox yaraşdı. Mütləq sizlər də hazırlayın. Videomu da bəğənməyi unutmayın.